Sentyabrın 12-ci -si, saat 23:30 radələrində Azərbaycan ordusunun bölmələri tərəfindən Güyü Ermənistan Silahlı Qüvvələrinin Kilsəkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərin atəşə düşməsi barədə qarşı tərəfin yaydığı məlumat tamamilə yalandır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Müdafiə Nazirliyinin yaydığı bu məlumatı qəti sürətlə təqsib edirik deyə məlumatda bildirilir. Qeyd etdik ki, sentyabrın 12-ci -si, saat 11:25 radələrində Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikası Şərir rayonunun Havuş yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri Ermənistan silahlı qüvələrinin üzbəy istiqamətdə yerləşən bölmələri tərəfindən atıcı silahlarla naratəşədlub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Bundan başqa, sentyabrın 10-cu günü -si saat 09:45-dən 10:00-adək Ermənistan silahlı qüvələrinin bölmələri Dəbəli rayonunun Birəli yaşayış məntəqəsinin istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxtəvan Muxtar Respublikasının Sədlərə rayonunun Sədlərək yaşayış məntəqəsinin istiqamətində yerləşən mövqeləri müxtəlif çatly atışı silahlarından bir neçə dəfə atəjətdub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə də cavab tədbirləri görülür.